Herkese salam, kanalıma xoş gəlmisiniz. Temu bağlamalarım gəlib, birlikdə açırıq. İnanın ki, indiyə qədər belə səbirsizliklə gözlədiyim bir bağlama olmamışdı. 26-sı bağçada qızımın tədbiridir, onun üçün paltar sifariş eləmişəm. Və o qədər gec irəliləyirdi ki, ayın 5-i sifariş eləmişdim. Bugün də ayın 20-sidir, bugün gəlib çıxdı. Əslində o qədər də uzun müddət deyil, sadəcə havada çox qaldığı üçün, transfer müddəti çox uzun çəkdiyi üçün düşünürdüm ki, gec gələcək. Orada da çatdırılma müddəti 28 dekabra qədər yazılmışdı. Belə olan halda məcbur edim ki, başqa paltar alım, işə xərcə düşüm. Ona görə sevinirəm bağlama gəlib çıxdığı üçün. Açım, görək necə çıxacaq. O paltarı sona saxlayacağım. Bunu özüm üçün sifariş eləmişəm. Uzun botlardır. Belə. Azca belə topuğu da var. Tıqqıldasın, müəllim olduğumuz bilinsin. Zamoku da belə arxadandır. Kombin eləyib göstərəcəm sizə. Sonra nə var? Bunu da qızım üçün sifariş eləmişəm. Qızlar qarpız olacaqları üçün saçına belə broşkalar sifariş eləmişəm. Qar formasında. Çox gözəldir, şirindir. Bəyəndim onu. Daha sonra özüm üçün belə bir kalça sifariş eləmişəm. Bardovi rəngdə. Biraz açıq düşür telefonda, amma bardovi rəngdədir. Belə. Tünd qırmızı. Sonra bu nədir? Bu aksesuardır. Belə bir sırğalardır. Bu şəkildə. Bu da bardovi rəngdədir. Qəşəng, bəyəndim. Temudan sifariş elədiyim aksesuarların bəziləri tez qaralır, bəziləri isə uzun müddət istifadə edirəm, qaralmır. Daha sonra belə bir köynəkdir. Rəngini falan bəyəndim, material da yaxşıdır, pis deyil. Üstündə də ümid edirəm ki, yaxşı görünəcək. Əslində mən bu köynəyi və çəkməni sifariş eləmişdim. Biz də məktəbdə müəllimlərlə yenilik etməyə restorana gedəcəkdik. Artıq gedib gəlmişik, amma həmin vaxtda çatmadı. Bu köynəyi və qara bir ətəyim var, onu geyinəcəkdim uzun çəkmələrlə. O da alınmadı, başqa bir paltar aldım buradan. Yenə də o da ödəymiş oldu. Daha sonra bu maraqlıydı mənim üçün. Kapron görünümlü qara kalqotkadır. Əynimdə necə görünəcək bilmirəm. Mən bunu düşünürdüm ki, içi mexlidir, amma içi mexli deyilmiş. Bəzi kalqotkalar var, içi mexli olur, qalın saxlayır. Amma kapron görünümlü olur, amma bu elə deyil. Bilmirəm, yəni əynimə geyinəndən sonra necə görünəcək. Yenə də deyirəm, bunların hamısını geyinib bir video çəkəcəm. Bu dodaq karandaşdır, yenə də bardovi rəngdə. Bugünkü alışverişim ancaq bardovilərə həsr olunub. Bu da bardovi pomada. Belə. Və bunu anam üçün sifariş eləmişəm. Vaxt çıxdı.
Bu şəkildə kiçik qulaqçıqlardır. Ümid edirəm ki, yaxşı işləyər. İstifadə edə bilərik. Bu da adapterdir. Belə, özümə aid olan hər şey bitdi. Və məşhur don. Qızımın platyası. Ay Allah, necə gözəldir, çox qəşəngdir. Əsl qarqız olacaq qızım bunun içində. Çox bəyəndim mən. Siz də öz fikirlərinizi yazın. Alışverişimdə nələri bəyəndiniz, nələri bəyənmədiniz. Arxada bilmədim. Nələri bəyəndiniz, nələri bəyənmədiniz. Rəylərdə yazsanız sevinərəm. Bir də necə videolar istəyirsiniz, necə videolar çəkməliyəm, bu haqda da mənə məsləhət versəniz sevinərəm. Videoların altında şərhlərdə görüşək. Hələlik sağ olun, salamat qalın.